Gəlin uşaqlar fe'lin qrammatik məna növlərinə sadə formada baxaq, onların izahına. Deməli, birinci məlum növ fe'llər iş görən qrammatik cəhətdən məlum olur bu fe'llərdə. Məlum növ fe'llərin yaranması üçün xüsusi bir şəkilçisi tələb olunmur, xüsusi bir şəkilçisi yoxdur. Və məlum növ fe'llər fe'lin yeganə məna növüdür ki, quruluşca 3 cür ola bilər. Yəni sadə də ola bilər, düzəltmə də ola bilər, mürəkkəb də ola bilər. Amma fe'lin digər qrammatik məna növləri isə quruluşda sadə ola bilmirlər. Çünki onların hər birinin yaranması üçün xüsusi leksik şəkilçilər tələb olunur. Və təbii ki, leksik şəkilçi olan sözdə quruluşda sadə ola bilməz, düzəltmə olar və bəzən də mürəkkəb olar. Və fe'lin məlum növünü daha rahat, daha yaxşı başa düşmək üçün, məlum növdə olan sözləri daha rahat tapa bilmək üçün mütləq gərək fe'lin digər qrammatik məna növlərini başa düşək. Sonra yerdə qalanlar elə məlum növdə olan fe'llər olacaqlar. İndi gəlin digərlərinə baxaq. Məhsul növ. Deməli, iş görən qrammatik cəhətdən məlum olmur. Yəni məhsul olur, bilinmir. Deməli, cümlədə hər halda bu işi görən var, bu hərəkəti icra edən var. Amma biz onun kim olduğunu bilmirik. Və şəkilçilərinə də mütləq fikir vermək lazımdır. Deməli, məhsul növü şəkilçisi ıl üstü 4, ın üstü 4 və bir də n şəkilçisidir. Məsələn, deyək ki, meyvə soyuldu. Meyvə soyuldu. Meyvədə hər halda soyan var. Yəni bu işi icra edən var. Özü-özünə icra eləmir ki işi, özü-özünə soyulmur ki. Düzdürmü? İşi görən var, amma biz onun kim olduğunu bilmirik. Və yaxud, məsələn, deyək, uşaq döyüldü. Hər halda burada da yenə də bu işi icra edən var, amma cümlədə onun kim olduğunu bilmirik. Və bir də burada mütləq bir nüansa diqqət etmək lazımdır ki, şəkilçinin iştirakı vacibdir. Əgər növ şəkilçisi olmasa, biz bunu hər hansı bir növdə deyə bilərik. Mütləq deyəcəyik məlum növdə. Baxın, burada meyvə soyuldu. Baxın, ul bizim məhsul növü şəkilçisi var. Həmçinin digərində də ül, yəni bizim məhsul növü şəkilçisi işlənib. Deməli, həm də məna baxımından da uyğun gəlirlər. Ona görə də biz bu fe'llərə rahatlıqla məhsul növdə olan fe'llər deyə bilərik. Daha sonra qayıdış növdə olan fe'llər. Qayıdış növdə olan fe'llərdə isə məhsul növdən fərqli olaraq iş görən qrammatik cəhətdən məlum olur. İş görən işi öz üzərində icra edilmiş olur. Qayıdış növündə şəkilçiləri məhsul növündən eynidir, yəni ıl üstü 4, ın üstü 4 və n şəkilçilərindən düzəlir. Sadəcə olaraq bunları fərqləndirmək üçün əlbəttə ki, biz mənaya baxmalıyıq. Əgər iş görən işi özü öz üzərində icra edirsə, deməli, bu artıq qayıdış növdə olan fe'ldir. Məsələn, tutaq ki, deyək ki, hava açıldı. Hava açıldı. Hava əlbəttə ki, özü öz üzərində işi görür. Yəni, kimsə havanı atıb açmır ki, düzdürmü? Özü özünü açmır. Yəni, işi öz üzərində görür. Nə bilim, ürək döyündü. Burada da həmçinin ürək işi özü öz üzərində görmüş olur. Və yenə də bayaq qeyd etdiyim kimi şəkilçisinə mütləq fikir verməliyik. Hava açıldı da, baxın, növün şəkilçisi var və ürək döyündü. Burada da həmçinin növ şəkilçisi var. Məna baxımından da uyğun gəlirlər. Deməli, bunlara biz qayıdış növdə olan fe'llər deyə bilərik. İndi burada bir məsələyə diqqət yetirək. Gəlin bir neçə misal yazaq. Məsələn, yazıram ki, hava qaraldı. Kişi qocaldı. Qocaldı. Gül saraldı. Gül saraldı. Deməli, bu fe'llər, bu cümlələrdəki fe'llər ilk başdan qayıdış növünə oxşayırlar. Yəni, deyə bilərsiniz ki, hava qaraldı, hava işi öz üzərində görür, kimsə onu qaraltmır, nə bilim, kişi qocaldı, işi öz üzərində görür, kimsə bunu
eləməyib kişi üçün və yaxud gül saraldı, gül işi öz üzərində görür. Amma bunlar qayıdış növü olan feillər deyirlər. Məzmun baxımından razıyam, müəyyən qədər oxşuyurlar, amma qayıdış növü hesab olunmurlar. Çünki bunların tərkibində o növün şəkilçisi yoxdur. Baxın, hava qaraldıda qara sözümüzün kökü də l şəkilçimizdir, düzdürmü? Mənim l deyən qayıdış növ şəkilçim yoxdur. Yəni ümumiyyətlə növ şəkilçim yoxdur. Bu sadəcə olaraq buradakı l şəkilçisi il üstü 4-ün l-sı deyil. Bu adlardan, yəni isimlərdən, sifətlərdən feil düzəldən al üstü 2-nin l-sıdır. Həmçinin burada da eynən kişi qocaldı. Şəkilçi l-dır, leksik şəkilçimiz l-dır. Mənim l deyən növ şəkilçim yoxdur. Gül saraldıda isə ümumiyyətlə heç bir leksik şəkilçi yoxdur. Deməli, bunlara biz qayıdış növ deyəməliyik. Bunlar məlum növdə olan feillər olacaqlar. Bu cümlələrdəki feillər uşaqlar məlum növdə olan feil hesab olunur. Səbəb də ondan ibarətdir ki, şəkilçi yoxdur. Mənə lazım olan növ şəkilçisi yoxdur. Əlavə olaraq da qeyd edə bilərik ki, feilin qrammatik məna növlərinin şəkilçiləri mütləq feildən feil düzəldən şəkilçilərdir. Feildən feil düzəldirlər. Məsələn, baxın, soyuldu. Yəni, soymaq feilindən soyulmaq feilin düzəldir. Açıldı, açmaq feilindən açılmaq feilin düzəldir. Amma bu cümlələrdəki, buradakı l şəkilçisi isə feildən feil düzəltmir. O, adlardan feil düzəldir. Yəni, sifətdən feil düzəldir. Burada da həmçinin sifətdən feil düzəldir. Belə növ şəkilçisi ola bilməz. Bu məsələlərdə biraz diqqətli olaq. Yəni, məsələn, çıxaq ki, torpaq canlandı. Başqa bir misal yazıram. Torpaq canlandı. Sözümüzü təhlil etsəm, canlandı. Lan deyən növ şəkilçisi var. Mən bunu necə qayıdış növ deyə bilərəm? Deyə bilmərəm, çünki tərkibində şəkilçi yoxdur. Bu məsələyə biraz diqqətli olmaq lazımdır. Testlərdə də ən çox elə yəni çaşdırmaq üçün istifadə olunan məqam bunlar var. Daha sonra isə davam edək. Gəlin şəxssiz növ feillərlə davam edək uşaqlar. Şəxssiz növ feillər. Deməli, baxın, şəxssiz növ feillərində şəkilçisi əsasən elə burada da il üstü 4 şəkilçisidir. Şəxssiz növ feillərdə də. Yəni, şəxssiz növ feillərin də şəkilçisi məhsul və qayıdış növlərindən görürük ki, eynidir. İndi bunları fərqləndirmək üçün nə edək? Yadda saxlayaq ki, şəxssiz növün digərlərindən, yəni məhsul və qayıdış növdən fərqi ondan ibarətdir ki, şəxssiz növ feilin işləndiyi cümlələrin mübtədası ola bilməz, mübtədası olmur. Mübtədanı orada düşünmək, mübtədanı orada təsəvvür eləmək mümkünsüzdür. İşimizi daha rahat eləmək istəyiriksə, şəxssiz növ feilləri yəni əzbərləsək daha yaxşı olar. Məsələn, gəlin bir neçə misallar yazaq. Ən məşhur şəxssiz növdə olan feillərdən biri, yəni ən işlək, baxıldı feil, yəni baxılmaq feili. Baxın, məsələn, baxın, filmə baxıldı. İndi gəlin, mən bu cümləni təhlil edirəm. Baxıldı xəbərimiz nəyə, filmə tamamlığımız. Mübtəda varmı bu cümlədə? Yoxdur. Artıra bilərəm bura mübtədanı? Təsəvvür edə bilərəm mən burada mübtədanı? Mümkün deyil, eləyə bilmərəm. O filmə baxıldı, artırsam da bu da təyindir. Yəni, burada mübtəda düşünmək mümkün deyil. Şəkilçimiz də yerində, hər şey qaydasında. Deməli, bu şəxssiz növdə olan feildir. Çünki, yenə dediyim kimi, mübtəda artırmaq mümkün deyil. Məsələn, tutaq ki, baxın, yanaşıldı feili. Yanaşılmaq feili, yəni. Yazıram ki, məsələyə ciddi yanaşıldı. Təhlil edeyim də yanaşıldı, necə ciddi, nəyə, məsələyə. Mübtəda yoxdur, mübtədanı artırmaq da mümkün deyil. Yanaşıldı feildə deməli şəxssiz növdə olan feildir. Başqa da misallar, məsəl üçün söz verildi, məsələn, əməl olundu, əhəmiyyət verildi, diqqət yetirildi və s. Bunlar da şəxssiz növdə olan feillərimizdir. Bir daha təkrarlayırıq, yadda saxlayaq. Şəxssiz növün məhsul və qayıdış növlərdən əsas fərqi ondan ibarətdir ki, bu feillərin işləndiyi cümlələrin mübtədası olmur. Orada mübtədanı artırmaq mümkün deyil. Hətta orada mübtədanı təsəvvür eləmək də, düşünmək də mümkün deyil. Davam edək. Məsələn, yazaq, qarşılıq
və bilgəlik növ feillər. Qarşılıq və bilgəlik növ feillərdə, qarşılıq növ feillərdə iş qarşı-qarşıya icra olunur, şəkilçisi iş üstü 4 işıqdır. Bilgəlik növ feillərdə iş birgə şəkildə icra olunur, şəkilçisi iş üstü 4 işıqdır. Şəkilçilərimiz eynidirlər. Sadəcə olaraq yenə də bunların məzmun baxımından bir-birindən ayırmağımız daha yaxşı olar. Düz bəzən testlərdə qarşılıq bilgəlik elə bir yerdə soruşulur, amma ayrı-ayrı da soruşula bilər. Məsələn, qarşılıq növ feillərə misal deyək, tutaq ki, salamlaşmaq. İş qarşı-qarşıya, yəni iki nəfərin arasında icra olunan bir şeydir. Şəkilçimiz də yerində, deməli qarşı növdə olan feildir. Məsələn, deyək ki, yazışmaq, görüşmək kimi feillər biz qarşılıq növdə, qucaqlaşmaq, bunları biz qarşılıq növdə misal deyə bilərik. Bilgəlik növ feillərdə isə iş birgə icra olunur. Burada da daha rahat belə yadımızda saxlayaq ki, bilgəlik növ feillər daha çox uşaqlar insanın və heyvanların çıxartdığı səslərdir. Və misallar yazaq. İlk növbədə ağlaşmaq, bilgəlik növ feillərə və gülüşmək sözlərini misal yazaq. Yəni insanların çıxardığı səs kimi də. Düzdürmü? Başqa da məsəl üçün heyvanların çıxartdığı səslərdən, məsələn, mələşmək, civildəşmək, kişnəşmək və s. bunlar bilgəlik növ feillərdirlər, bilgəlik növdə olan feillərdirlər. Əlavə olaraq deyə bilərik, məsələn, yığışmaq feili bilgəlik növdə olan feildir, yadda saxlayaq. Toplaşmaq feili bilgəlik növdə olan feildir. Başqa məsəl üçün bilgəlik növə misal deyə bilərik. Deyək ki, dağılışmaq feili bilgəlik növdə olan feildir. Bunlar da bilgəlik növdə olan feillərdirlər. Bunlar da iş birgə şəkildə icra olunur. Və feilin qrammatik məna növlərindən sonuncusu isə icbar növdə olan feillərdirlər. İcbar növ. İcbar sözü məcbur sözündəndir. Yəni, icbar növ feillərdə, bu feillərin işləndiyi cümlələrdə iş başqası tərəfindən icra olunur, iş başqasına gördürülür. Şəkilçimiz də dır üstü 4 şəkilçisidir, tır şəkilçisidir bir də. Məsələn, deyək ki, yazdırmaq. Yazdırmaq. Mən yazdırmaq deyəndə işi kimi özüm eləyirəmmi? Məsələn, məktubu yazdırdım. Özüm elədimmi işi? Xeyr. Başqasına gördürdüm işi, başqası yazdı da mən üçün, düzdürmü? Nə bilim, məsələn, torpağı qazdırmaq. Özümü qazmadım, başqasına gördürdüm işi. Əkdirmək, gül əkdirmək. Özüm eləmədim, başqasına gördürdüm işi. Bu məsələlər biraz diqqətli olabilir. Məsələn, başqa sözlər yazıram. Tutaq ki, deyirəm ki, yandırmaq. Bu sizcə icbar növdə olarmı? Əlbəttə ki, xeyr. Çünki burada nə olsun şəkilçi var? Var da. Mənası baxımından da icbar növə uyğun gəlməz. Çünki burada işi başqasına gördürmürəm axı. Yandırma, məsələn, işi yandırdım. Özüm elədim də, düzdürmü? Öldürmək, özüm elədim də, başqasına gördürmədim ki işi. Düzdür? Məsələn, qaldırmaq, özüm elədim də, həm də qaldırmaqda ümumiyyətlə şəkilçi yoxdur. Yəni, dır şəkilçisi yoxdur orada. Belə, bunlar isə icbar növdə olan feillərimizlər, diqqətli olaq, bunları yadda saxlayaq. Məsələn, deyək ki, bizə hər hansısa bir feil verilir. Məsələn, dərilmək feili. Hansı qrammatik məna növündə olduğunu soruşur bizdən, dərilmək feilinin. Bunu da müəyyənləşdirmək üçün rahat bir yol ondan ibarətdir ki, sən sadəcə olaraq qısa bir dənə cümlədə işlət onu. Qısa bir cümlədə işlədiyən rahat tapacaqsan. Məsələn, meyvə dərildi. Artıq biləcəksən ki, məhsul növdə olan feildir. Mənası baxımından şəkilçisi zat yerində, deməli, məhsul növdə olan feildir. Düzdürmü? Belə. Sonra, baxın, başqa nə qeyd edilmək olar? Qeyd edə bilərik ki, bəzən bir sıra feillər var ki, həmin feillər məhsul növdə bir başqa şəkilçi qəbul edirlər, qayıdış növdə isə başqa bir şəkilçi qəbul edirlər. Baxın, məsələn, deməli, burada yazaq. Məsələn, bax, görmək feili. Bu feil məhsul növdə ül şəkilçisini qəbul edir. Görüldü, iş görüldü. Məhsul növdə, düzdürmü? Amma qayıdış növdə isə ün şəkilçisini qəbul edir. Məsələn, düşmən göründü, uşaq göründü. Deməli, gördüyümüz kimi məhsul və qayıdış növdə fərqli şəkilçilər qəbul edirlər. Məsələn, söz deyildi. Məhsul növdə il şəkilçisi,
Məsələn, o deyindi. Qayıdış növü isə inşi getsin qəbul edir. Yəni fərqli iş getsin. Məsələn, yu feili. Paltar yuyuldu. Qayıdış növdə. Uşaq yuyundu. Paltar yuyuldu məhsul növdə. Uşaq yuyundu. Qayıdış növdə. Məsəl üçün, çırpmaq feili. Paltar çırpıldı. Məhsul növdə. Mesela uşaq çırpındı, ürək çırpındı, quş çırpındı, quş çırpındı. Bunlar isə qayıdış növüdür. Gördüyümüz kimi fərqli şəkildə qəbul edə bilən feillərimiz var. Əsas bunlar feilin qrammatik məna növləri ilə bağlı uşaqlar. Bu qədər növbəti videolarda görüşərik, sağ olun.